Yo, oh, yo, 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 Jolly coming, yo, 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 G, O, G. Qızlara hörmət bu qanımdadır. Kişilik sözdə yox, davranışdadır. Mən flow atanda səhnə alışır. Sözüm yanar, kim eşidirsə tanışır. Bəziləri danışır, amma içi boş. Səsin çoxdur, amma dəyərin yox. Qızlara söz atmaqla cool olmazsan, real kişi heç vaxt hörməti pozmaz qan. Mən böyümüşəm elə tərbiyədə. Qadına, qıza hörmət var niyədə. Hər kəlməmin içində bir prinsip. Sən də öyrən, çox danışmaq deyil iş. Mikrofon əlimdə, sözüm kəsər kimi. Rapim yanır alov kimi, kükürddən kimi. Mən səviyyəni saxlayıram həmişə, çünki real rap tərbiyə içində. Sən qızlara söz atırsan, mən qalxıram. Sözlərimlə səni yerə salıram. Bu diss deyil, bu tərbiyə dərsidir. Hörmətlə qalmaq mənim fərqimdir. Boş danışanlara cavabım yanır. Flow ağırdır, hər sətiri qanır. Səhnədə sükut, çünki hamı dinləyir. Qızlara hörmət edən real biri gəlir. Rapimdə tikan var, amma niyyəti düz. Sözüm sərt, amma qəlbim təmiz. Kişilik danışmaqla ölçülməz heç. Hörmətlə qalmaq, budur əsl güc.